Xalq artisti Əlib bəbayevin son vəziyyəti açıqlandı. Videonu sona qədər izləməyi və kanalımıza abunə olmağı sizdən xahiş edirik. Xalq artisti Əlib bəbayev evdə həkim nəzarət altında müalicəsini davam etdirir. Bunu reporta 83 yaşlı xalq artistinin oğlu Yaşar bəbayev bildirib. Onun sözlərinə görə atasının səhədi yaxşıdır. Hazırda ev şəraitində insultdan ilə əlaqəli müalicə kursunu davam etdirirək, yataq şəraitində deyil. Arada açıq havaya çıxır, gəzir, özünü yaxşı hiss edir, hər şey qaydasındadır deyə oğlu bildirib. Qeyd edək ki, Əlibəyov bir müddət əvvəl mərkəzi klinik xəstəxanasında sinir sistemi ilə bağlı müalicə alıb.